Ermeniler azad olunmuş Cəbrayıl rayonunda qeyri-qanuni tikilinin sökülməsiylə bağlı tipik həyasızlıqla hay-küy salıblar. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Ermənistan mətbuatı utanmadan bunu erməni mədəni irsinin dağılması kimi təqdim edir. Ancaq özləri də bu kilsənin vaxtı ilə hərbçilər üçün qurulduğunu etiraf edirlər. Onların yazdığına görə ermənicə Surp Astvatsaçsin deyə adlandırılan bu məbəd işğal olunmuş ərazilərdə xidmət edən əskərlərin köməyi ilə tikilib. Kilsənin tikilməsi ideyası ermənilərin hələ də Mexakavan deyə yazdıqları Cəbrayılda yerləşən hərbi hissənin keşişi Georg Abyan tərəfindən 2012-ci ildə verilib. Kilsənin tikintisi 2017-ci ildə başa çatıb. Zabit və əskərlər birlikdə bu kilsənin tikintisində iştirak edib. Ələ keçən hər vəsait, pul bu işə xərclənib. Hər bir daş sevgi ilə yerinə qoyulub, deyə Georg Abyan danışıb. Qeyd edək ki, Azərbaycan heç bir halda öz ərazisində işğal simvollarının qalmasına icazə verə bilməzdi və bu səbəbdən də həmin qanunsuz tikili işğalçılar kimi ortadan qaldırılmalıydı.